Ünsiyyət. Gəlin özümüzü, bir-birimizi tanıyaq. Ünsiyyət edək, yaradanımızı tanıyaq. Radio Space-də verilişin müəllifi və aparıcısı Solmaz Əmirli. Salam, hörmətli iftara doğru proqramının dinləyiciləri. Mübarək Ramazan-ı Şərifin ilk həftəsi başa çatmaqdadır. Bəli, həmişə olduğu kimi sürətlə uçur mübarək günlər. Bəs Ramazandan qarşıdan gələn aylara, ömrümüzə ayrılan zamana, vaxta nə apara biləcəyik? Ağlımız bizi səhv yola çəkməyəcək ki, qəlbimiz necə arınıb, təmizlənib, doğrulu olanı, haqq olanı duya bildirəcəkmi bizə? Hörmətli dinləyicilərimiz, bugün iftar öncə söhbətdə ilahiyyatçılar Yaşar müəllim Qurbanov və Ağa müəllim Hacıbəyli Allah Dağlanın sevərək yaratdığı insana verdiyi, bəxş etdiyi ağıl və qəlb neymətindən danışacaq. Ağa müəllim, Yaşar müəllim, yəqin razılaşarsınız ki, bugün çox mürəkkəb bir mövzuya üst tutmuşuq. İnşallah Allah Dağlanın izni ilə çözərik bu məsələləri, ağıl və qəlb. İnşallah. Buyurun, söz sizindir. Rəhimlərin rəhimisi olan Qadir Allahın adıyla bir aciz qul olaraq həmişə sökəndiyimiz, istinad etdiyimiz kimi onun qüdrətinə sökənirik. Mövzumuzun inşallah təfərrüatını, ipuclarını o verər. Dinləyən hər insanımız üçün də faydalı, xeyirli olar. Həqiqi mənası ilə söylədiyiniz kimi insan Rəbbimizin şah əsəri və bu əsərin önəmli iki bölümündən bugün bəhs edəcəyik. Birisi insanın beyninin məhsul olan ağıl, digəri isə təbii ki, Rəbbimizin ekstra lütfu olan qəlbi barədə. Ağıl və qəlb vəhdəti insan üçün nələri, hansı çıxılmaz nöqtələrdən çıxılası hala gətirir. Ağıl əslində kəlmə olaraq, əgər istəsəniz mənasına varmağı, bildiyimiz kimi aqalə kökündən götürülür, mənası bağlama deyilir. Yəni, insanı nəyə bağlama, hara bağlama, kimə bağlama? Həqiqi aqil insanlar, yəni ağıllı insanlar, ağlının tərbiyəsini, təlimini bilən, onu o səmavi lütflə bəsləyən insanların dünya görüşü, təbii ki, ahirət görüşü ilə də bir vəhdət halına gəlir. Ağıl elə müthiş bir nemətdir ki, Qur'an-ı Kerim öz üslubu ilə insana xitab etdiyi zaman önəmli olaraq təbii ki, Quran insanın o bədən ölkəsinin fərqli-fərqli yönlərindən insanı ələ alır. Bəzən insanın ruhuna xitab edər, bəzən gözlərini, bəzən qulaqlarını, bəzən insana duyğularının gözü ilə baxmağı tövsiyə edər. Eyni zamanda bəzən o şəxsi mühakiməsini körükləyər və beləcə insanda kompleks şəkildə varlığının yetişdirilməsi və tərbiyə olmasını istər. Və xüsusən də bu tərbiyə üslubunun arasında ağla irşad edən, ağılla bağlı ayələri görürük. Və taqqul deyilən, yəni ağlın feyli forması, yəni pasiv bir ağıl deyil, əslində çox hərəkətli, daim düşünən, daim bəslənən, amma necə, nəyi, hansı şəkildə? Təbii ki, madam insan olaraq biz o böyük kainatın kiçik modeli və bu yönümüzlə də ağlımızdan maksimum dərəcə istifadə etmə məcburiyyətindəyik. Çünki ağıl insana verilmiş bir nemətdir. Bu neməti Allah adına, onun əmirlərinə tabi olaraq istifadə etmək lazımdır. Amma Quran-ı Kerim bəyək söylədiyimiz kimi, ağıldan necə? Məsələn, ağılı Quran həyata yönəldir. Həyat bağları düşünməyə, dünyanı seyr edib, özündən öncə, bizdəki öncəki qövmlərin həyat fəaliyyətini, onların səadətə qovuşub-qovuşmadığını, Rəbbimizin rəhmətinə və fərqli-fərqli tablolar ortaya qoyur. Bəzən Həzrət Adəmə və onun qövmünə belə də kiçik olsa da yönəldir insanı. Və sadəcə dünya ilə də çərçivələndirmir. Peyğəmbərlər ailəsi və o ailəyə tabi olan qövmlərdən bəhs edər, onların saadət yollarından danışar. Eyni zamanda ağılı, eyni zamanda haram və halal məsələlərində də Quran üzərində durur. Çünki ağılı olmayanın dini də olmaz. Çünki dinin çox önəmli bir ölçüsüdür. Bu baxımdan ağlın bu qədər keyfiyyəti, ağlın bu qədər dərin yönləri və nəhayət etibarilə də ağlın bugünkü günümüz üçün qurulan bütün dünyadakı mədəniyyət və tərəqqilərin də təməlində həqiqətən ağlın çox böyük bir yeri var, bu unudulmamalıdır. Və İslam tarixində də ağıl və qəlb birliyi ilə həyata keçən müsəlmanların sevgililər sevgilisi, aləmlərə rəhmət olaraq o gözəllər gözəlinin də tövsiyələrini
götürən sahabələr başda Əhl-i Beyt olma şərtilə həm bütün imamət silsiləsində, həm də vilayət silsiləsində biz bu gerçəkləri görürük. Onlar daim ağıl və qəlb bütünlüyünü, birliyini, vəhdətini qormuşlar və beləcə İslam dəyərləri, İslam mədəniyyəti az bir zaman dilimin içərisində, kəsimində təbii ki, dünyanın fərqli-fərqli bölgələrinə, hətta 3 qitiyə qədər gedib çıxmışdı. Və bu ayaq tutub yerməsi, İslam mədəniyyətinin bu coğrafiyalara çatmasının ən önəmli tərəfi sadəcə tək tərəflik deyil. Yəni bunun üzərində xüsusən durmaq lazımdır ki, bəzən o fəlsəfə yönündə sırf ağla yönəlməsi və yaxud da bəzən İslam məktəblərində göstərilir bəzi təriqətlər sırf qəlbə yönəlməsi. Amma həqiqi İslamın ruhunda olan bu bütünlük, bu vəhdət insanın o beyin fakültəsindəki olan bütün duyğularına ağlın müəllimliyi etməsi ilə yanaşı, eyni zamanda onun qəlbi həyatındakı olan o balansının tənzimlənməsi bir vəhdət halındadır. Dinimiz əslində tövhid dinidir. Bu yönü ilə hələlik mövzumuza elə bir müqəddimə kimi olsun. Yəqin ki, bir fərqli yönlərdən məsələlərə baxarıq. Diqqətimizi ağıl kimi bir nemətə yönəltdiniz. Həqiqətən canlı varlıq olaraq Allah Taalanın bir insana verdiyi ağıl, yəni digər varlıqlar, yəni Allah Taalanın vəhyi ilə hərəkət edirlərsə, bizə isə belə bir nemət verib Allah Taala və Qurani Kərimdə bilirik ki, Yaşar müəllim bir çox hadisələrə yönəldərək Allah Taala bizə buyurur, bir düşünməz misiniz? Yəni düşüncəni bir təfəkkür etməz misiniz? Yəni ağlınızı işə salmaz mısınız? İstər bu hadisələr olsun, müxtəlif peyğəmbərlərin başına gələn hadisələr olsun, istər təbiət hadisələri olsun, Allah Taala insanı verdiyi o neməti işə salmağı təşviq edir. Əlbəttə ki, ümumiyyətlə Qurani Kərim özü bir neçə hissədən ibarətdir. Yəni bir hissəsi Allahın adları və sifətlərindən danışır, bir hissəsi təvhidindən danışır, bir hissəsi əvvəlki ümmətlərdən misallar çəkir. Faqsusul qasas, yəni hətta bilirsiniz insanların qəlbi buna daha rahatdır. Məsəl üçün Quran ayələri eşidəndə bəzən görsən təsirlənməyən insan hansısa bir hadisəni eşidəndə, məsəl üçün əvvəlki ümmətlər belə bir şey baş verdi, peyğəmbərlərin hadisəsində daha çox təsirlənir. Yəni, Quranın 3-də 1 hissəsindən birisi nədir? Əvvəlki ümmətlər barəsində baş verən hadisə. Yəni biz bunu düşünmək üçün verir. Ümumiyyətlə ağıl və İslam İslamda ağıl və qəlb bir-birinə bağlıdır. Hətta ağam bilib İslam alimlərinin belə bir incəliyi də var. Yəni diskussiyası deyək ki, belə bir şey də var ki, həqiqətən insanın ağlı qəlbindədir yoxsa beynindədir? Yəni qəlb mi düşünür deyə? Belə bir də alimlərin diskussiyası var. Çünki bəzilərinə görə deyək ki, insanın qəlbi də düşünür. Çünki Allah Taala Quran-ı Kərimdə gözəl bir ayədə buyurub, yəni buyurur ki, "Əfələm yəsiru fil ard?" Onlar yer üzərində dolaşmırlarmı? "Fətəkunu lahum qulubun yaqiluna bihə." O gördüyü şeyləri ilə qəlbləri ilə düşünsünlər, dərk etsinlər. Yəni ona görə də bəzi İslam alimləri bunu belə izah ediblər ki, insanın həqiqətən də beyni təsvir edir bir hadisəni, bir şeyi təsvir edir. Sonra isə onu neynir? Qəlbə yönəldir. Və qəlb isə onunla yaxşıdır, pisdir ayırır. Belə bir də nəzəriyyə var İslam alimləri arasındakı. Yəni qəlb nədir? Ona görə Peyğəmbərimiz buyurur ki, insanın qəlbi bir günah eləyəndə də qəlbinə qara bir nöqtə vururlar. Tövbə edərsə o qara nöqtə silinər. Amma o qara nöqtə böyüyərsə tam qəlbi bürüyər. Artıq insan düşüncədən uzaq olar, qəflət onu basar, görürsən ki, ibadətlərdə tənbəllik olur. Yəni İslam alimləri bunu belə bir gözə açıqlar ki, ikisi də ağa mənimdə buyurdu, ikisi də bir-birinə çox bağlıdır. Yəni qəlb və ağıl, ağıl düşünür, qəlb onu yerinə yetirir və belə bir düşüncədir. Yəni bunu dəlil gətirlər. Çünki həmçinin altı Quran-ı Kərimdə buyurur ki, "Fə innə lə təəməl əbsar." Həqiqətən Allah Taala insanların gözünü, bəsirətini kör etməz. "Və lakin təəməl qulubul lati fi sudur." Amma insanların deyir qəlbindəki, yəni sinələrindəki qəlblər kör edər. Yəni bəsirət körlüğü, artıq pislə yaxşını ayıra bilmir. Artıq ona adi gəlir günahlar. Ona görə peyğəmbərimiz belə bir misal çəkirdi. Mömin o kəsdir ki, bir günah edəndə qorxur sanki bir qayanın altında durub qaya indi onun üzərinə çökəcək. Amma digər insan isə o qədər günahlar edir ki, artıq qəlb qaralıb və elə bir sanki elə bir ki, üzərinə bir ağcaqənət qonmuşdu. Adi bir şey onu qovdu bu qədər. Çünki ona görə qəlb saf olmalıdır. Ona görə İslam alimlərinin kitablarına baxanda həmişə bir mövzu açıblar. Amradul qulub və şifa'u. Həqiqətən qəlblərin xəstəlikləri və onun şəfası. Qəlbi zərərləndirən, qəlbə zərər verən, qəlbi zədələyən hansı əməllərdir? Ona görə də yəni həqiqətən də insanın yaralışı çox qəribədir. Qəlb və ağıl bir-birinə çox bağlıdır. Düşünür, qəlbə yönləndirir, qəlb onu yaxşını insana göstərir.
haramdan çekinir. Yani bütün bunlar birbirine bağlı. Yani bu barda İslam alimlerinin güzel bir necə deyirlər, araşmaları var idi. Çünki bu ayda buyurduk ki, yani insanın qəlbi həqiqətən də çox önəmlidir. Bu barədə də yani istər hədislər olsun, istər bir hədisə mən qeyd edeyim, bu da çox maraqlıdır. Peyğəmbərimiz buyurur ki, insanın bədənində bir ət parçası vardır. Yani qəlbi nəzərə tutur. İzə saluhat saluhal cəsəd kullu. Həqiqətən o salih olsa, gözəl olsa, saf olsa, pak olsa, kindən, həsəddən, pis əməllərdən, insanlara qarşı düşmənçilikdən, insanlara qarşı ədavətdən, ancaq qəlbində xeyir var. İnsan səhər açılır, deyir ki, Rəbbim üçün bugün nə edəcəm? İbadətlərini yerinə yetirir, imkanı var, yaxşılıq, yaxşılığı deyir, insanlara əl tutur. Ancaq fikri, zikri, düşüncəsi nədir? Qəlbinə gələn yaxşı əməl. Bütün bədən deyir sağlam olar. Həm fiziki cəhətdən, həm də mənəvi cəhətdən. Amma o fəsada uğrayarsa, şəhvətlərlə dolu, yəni kinlə, həsədlə, o əməllər ki, Rəbbimizin bəyənməyən əməllərində olsa deyir, insanın o bədəni fəsada aparar. Bu insan nəyin ki, mənəvi cəhətdən də fiziki cəhətdən belə təsirini göstərər. Xəstəliklər olsun, insanın üzündən belə bilinər. Ona görə Həsən Əbasından gözəl bir sual soruşurlar. Deyirlər ki, ey Həsən Əbas, nəyə görə gecə namazı qılanların üzündə həmişə nur görürəm? Deyir ki, çünki Allah Tala onları öz nurundan geydirib. Gecə namazına qalxı. Hər ibadətlər nəyinə? İnsanın qəlbinin nurlandığı kimi ağıl da nurlanar və insanın hətta zahirində belə bu görsənə təzahür edir. Bəli. Qəlbin ağlın nisbəti haqqında bir çox yəni fikirlər var, müfəkkirlər bir çox fikirlər söyləyiblər və siz də Yaşar müəllim bunlardan danışdınız və belə bir fikir də var ki, qəlbin yetdiklərinə ağlın ağlı çatmaz. Yəni qəlblə ağlı baxın bu şəkildə əgər müqayisə etsək, qəlb və ağıl. Söylənənlərlə yanaşı fərqli yönlərlə əslində bu məsələmizi daha belə deyək anlamlı hala gətirən Quran və hədislərdir. Çünki fərqli alimlərimiz, digər alimlərimiz də məsələyə o yöndən yanaşır. Yəni, Quranın baxçasına girən, sevgili Peyğəmbərimizin o məna baxçasına girən insanlar, orada Rəbbimizin onlara açdığı gerçəklər var. Və bu mövzuların içərisində təbii ki, biz bayaq daha çox ağlın üzərinə yönəlməyə çalışdıq. Ağlın həqiqətlərinə varmağa. Çünki madam Rəbbimiz bu qədər bu məsələlərin üzərində durub, deməli, biz çox az durduğumuza görə bugün İslam həqiqətlərini anlaya bilmirik. Çünki İslam dini sadəcə duyğular dini deyil, hisslər dini deyil. Amma eyni zamanda insanın duyğusunu da hissini haqqını verən bir dindir. İslam dini sadəcə bir ağıl və məntiq elm dini də deyil. Elmin, ağılın və məntiqin cavabını verən və yeri gəldiyi zaman belə deyək ki, elmin dodaqlarını büzüşdürəcək halda elmə yol göstərən bir dindir. Bu baxımdan Quran-ı Kerimin ayələrində eyni zamanda qəlb məsələsinə də bayaq Yaşar müəllim toxundu bəzi ayələri gətirməklə. Həqiqətən insanı insan edən ən böyük önəmli ümumiyyətlə dəyəri onun qəlbidir. Əslində biraz da fərqli yönlən prizmadan məsələni ələ alsaq, görəcəyik ki, insanın başında gözü nədirsə, başda ağıl nədirsə, eyni zamanda varlığında da qəlb odur. Çünki əsl rəsədxana, əsl mərkəz əslində qəlbdir. Çünki ağıl kimi, zəka kimi, təfəkkür kimi o lətaifi orqanlarımız, əzalarımız bütünlüyü yönü ilə imandan qaynaqlanır. Çünki imanın yeri ağıl deyil. İnsanın imanının yeri qəlbdir. Ağıl qəlbdən bəslənir. Ağıl ağıllığının nurunu, o mumunu, o gözəlliyini, özəlliyini, həyat fəlsəfəsini təbii ki, qəlb çeşməsindən içdiyi zaman ağıl olur. Yoxsa ağıl başda başın baş bəlası olur. Bu yönü ilə biz, yəni İslamı dəyərlərimizi araşdırdığımız zaman iman dediyimiz o insanın qəlb səmasında bir günəş halında kimi parlayıb və bütün əzalarımızın üzərini əslində açıb pərdələrə götürülüb, sirləri insanlara bircə-bircə faş edən, göstərən, əslində yenə də insanın içərisindəki olan o qəlb Beytullah dediyimiz, çünki insan o yönü ilə çox dərindir, o yönü ilə çox böyükdür. Yoxsa ağıl yönü ilə böyük olan hətta çox insanlar var ki, 2 metr qabağa getməyiblər. Amma ağılın yanında qəlbi daim böyük bir dəstəkçi və müəllim olaraq, mürşid olaraq görənlər isə təbii ki, bu həyat seyrinin üzərində daim davam ediblər. Qiyamətə qədər onların sözü də, görüşləri də, fikirləri də daim tutarlıdır, çox canlıdır və dinləyən tərəfdən də onların sadəcə qulağından alıb qulaqlarından verməzlər. Eşitdikləri şeylər onların dirilişinə, oyanışına yenidən səbəb olmuş olur. Bu baxımdan bizim bugünkü söhbətimizdə qəlb əslində qəlb də çevrilən deməkdir. Rəbbimizin
Bəli, qəlb əslində qəlbin çox dərin qatları var. Məsələn, sadr dediyimiz bir qat, Fuad Qurani Kərim bunlardan əfidət deyə cəm halında işlədir. Yəni o sanki iç-içə, yəni qat-qata çox dərin qatlar. Necə ki səmanın belə 7 qatı biz bilmədiyimiz yönləri ilə eyni zamanda da yəni insan qəlbinə doğru dərinləşdiyi zaman, getdiyi zaman, səyahət etdiyi zaman insan gerçəkliyi ortaya çıxır. İnsan şəxsiyyətinin ağacı bu zaman öz bəhrəsini vermiş olur. Çünki qabıqda qalmaq, işin səthində qalmaq, qəlbdə qalmaq, qəlbə enə bilməmək, nüzul edə bilməmək əslində işin mahiyyətini anlamamaq deməkdir. Bu isə İslamda qalmaq deməkdir. Çünki İslam, İslamın şərtləri ilə imanın şərtləri arasında da fərq var. Bunu unutmayacağıq. Çünki bir insanın müsəlman olması ilə mömin olması arasında təbii ki, İslam olmasına ehtiyac var, müsəlman olmasına. Əslində, İslam kainatın nizam adıdır. Allah bu cür məsələyə baxır. Çünki fitrət dini olan İslam, bu ümmət dini olan sevgili Peyğəmbərimizin aleyhissalatü vəsələmin təbliğ etdiyi və alimlərin də bütün ruhu ilə, hissiyatı ilə, bu vicdan sızıltısı ilə, həssaslığı ilə dəvət etdikləri daim gerçəklikdə biz ağla və qəlbə xitabı görürük. Çünki çağımızın elə insanları da var ki, bugün məsələn, fərqli-fərqli məntiqi və elmi dəlillər gətirək İslamı yaymağa çalışırlar və effektli olduğunu da görürük. Amma eyni zamanda biz bilirik ki, sadəcə olaraq məntiqi dəlillərlə, elmi dəlillərlə iş tam hasil olmur. İşin arxa tərəfində olan gerçək bir mədəniyyətimiz var. O vicdan mədəniyyəti, o kültür dediyimiz, o insanlığın içindən gələn doğan. Biri var kəsbi olan, biri var fitri olan. Yəni o kəsbi olan təbiət halına gətirməmiz üçün fitri olan, içimizdə olan, bizə yerləşdirilmiş o nüvələri tapmaq, kəşf etmək. Onun da kəşfini tapmaq üçün təbii ki, qəlbi həyata yönəlməmizə ehtiyac var. Baxın, İslam tarixində astronomiya bağlı, yəni bunu gerçək dünyanın bütün alimləri də qəbul edir ki, çünki İslam göylə, kainat, səmalarla bağlı araşdırmalarında rəsədxanaları ilk quran İslam alimləridir. Yəni bu rəsədxanalar da belə boş-boşuna işləmir. Qurulduğu zaman onun riyazi hesablamalarına ehtiyacı var, həndəsi hesablamalarına ehtiyacı olur, deyil mi? Yəni bu yönüylə məsələyə getdikləri zaman həmişə işin arxa planında Allahın qudrətini görməyə çalışıblar. Sadəcə maddədə deyil, maddanın içərisində hikmətə, sirrə baxıblar. Məsələn, bu günlərdə qardaş və bacılarımız, baxın, 16-17 saat müddətində ağzı oruçlu olur. Yəni gözlərinə oruç tutdururlar. Ağızlarına oruç, dillərinə oruç tuturlar, əllərinə oruç tuturlar, qəlblərinə oruç tuturlar. Və orucun da ən dərin əslində yönü qəlbə tuturulan oruçdur, ruha tuturulan oruçdur. Yoxsa mədə orucu ilə iş bitmir ki, yemirəm, içmirəm səhərdən axşama, yüzlərlə insan belə qala bilər. Pəhriz saxlayan insanlarımız var, həkimin bir əmrinə görə bu şeyləri yerinə yetirən insanlarımız var. Amma qəlbin dərinliyi, əslində qəlbdəki o imanın parlaqlığı insanda gerçəkdən ağlın fatihliyinə, futuhatına yol açır. Və beləcə ağıl, belə deyək, bu yolda artıq arxasında böyük bir gücün olduğuna inanır. İman deyilən bir gücün, qəlb deyilən bir qalaya, rəsədxanaya söykənir. Və bu zaman artıq ağıl çaşmır, ağıl azmır. Çünki ağılın bir müəllimi var, ona istiqamət verən bir böyüyü var. Böyüyü olan insanların heç vaxt həyatda azmadığını görürük. Bu yönü ilə, yəni müəllim-tələbə münasibəti kimi baxacağı ağıl və qəlbə. Çox gözəl bir müqayisədir əslində, eləmi? Ağılın arxasında bir müəllimi var, onu bir yönəldəni var, qəlbi var. Çünki Quran-ı Kərimdə də hər zaman ağıl qəlb gələndə görürsün ki, Rəbbimiz bir yerdə qeyd edir. Yəni ağıl, qəlb bir-birinə bağlıdır, bir-birinə yaxındır. Və bir şey qeyd etməsəm, insan bəzən görürsən ki, səhv düşüncələrə qapılır. Və belə bir məsələ var ki, insan ağılını necə nurlandıra bilər? Gözəl bir sözdür. Yəni bunu İslam alimlərinin kitablarına tez rast gəlmək olur. Ağılı necə nurlandırırsın? Çünki ağıl var ki, zülmətə qərq olub. Pis düşüncələr, yaxşı fikirlərdən uzaq olmaqla necə nurlandırır? Birinci odur ki, həqiqətən birinci insan səbir və yəqinlik. Hər zaman Rəbbinə inanmalıdır. Bu bir tərbiyə yoludur. Tərbiyə yoludur. Yəni insan onunla deyir, öz ağlını da əslində deyir, nurlandıra bilər. Xoşbəxt edə bilər özünü. Yəni səbir və yəqin. Yəni yəqin bütün kainatın sahibi uca Allahdır. Biz ona iman gətirmişik. Baxın, ibadət edirik. Yəni Ramazan ayında Ramazan orucunu nəyə tuturuq? İstidə bəzən görsən ki, uzun olur, ağam gedir, bəzən 16 saat olur, 17 saat. Nəyə görə? Rəbbimizə görə. Rəbbimizin o razılığını qazanmaq üçün. Biz yəqinliklə ona inanmışıq, ona şəbhüşü etmirik. Həmçinin qəlbin insanın ağrını nurlandıranlardan birisi ən gözəl Allahı çoxlu zikr etmək. Yəni Allahı çoxlu xatırlamaq. Boş vaxtında oldu, namazlardan sonra oldu. Yəni hər bir zikrin öz yeri var.
səhər axşam zikirlər olsun. Çünki bu insanın deyir, fikrini həmçinin nurlandırır. Həmçinin ixlas, səmmi qəbdən. Yəni, biz hər bir əməli Allah üçün etməliyik. Ey Rəbbim, sənin razılığını qazanmaq üçün biz bunu edirik. Yəni, biz burada göstər üçün deyil. Baxın, Ramazan orucu, həqiqətən ən səmmi bir ibadətdir. Bir insanın qarşısında digəri yiyib içməsə, heç kimsə onun oruç tutmağını bilməyəcək. Amma nəyə görə tutur bunu? Arıqlamaq üçün deyil, pəhriz üçün deyil. Yalnız Rəbbinin razılığını qazanmaq üçün. Və bir də ki, qəlb məsələlə danışanda İslam alimləri bunu buyururlar ki, qəlblər üç növə bölünür. Qəlb vardır ki, qəlbun səlim, yəni sağlam qəlb adlandır. Allah da Quran-Kərimdə Şüara surəsində deyir: "Yevmə lə yənfa'u məlun və lə bənun." O gün deyir, yəni qiyamət günü mal, dövlət, evladlar fayda verməz. Yəni insana fayda verəcək nədir? İllə mən ətəllaha bi qəlbin səlim. O kəs ki, sağlam qəlblə gələcək. Yəni o qəlbdə şübhələr yox. O qəlbdə pisliklər yox. O qəlbdə insanlara qarşı, yəni sərt, insanlara qarşı hiylə, kin, həsəd, günah sevgisi yox, şəhvət sevgisi yox. O qəlbdə ancaq Allah qorxusu var. O qəlbdə ancaq Allaha rəca var, Allaha ümid var. Allah üçün sevir bir insanı. Bax, Allah üçün verir. Allah üçün yəni yaxşı işləri görür. Hətta necə deyərlər, bir yemək yeyərkən belə deyir ki, ey Rəbb, mən bunu ona görə yeyirəm ki, gücüm, qüvvətim olsun ki, sənə yaxşı ibadətlərə davam edeyim. Bax, bu qəlb, Allah da bunu qəlbün səlim adlandırır. Və bir də var ki, qəlb, yəni qəlbül meyyid, ölmüş bir qəlb. Yəni, haramı bilməz, əmrləri bilməz, Allahın razılığı üçün çalışmaz. Ancaq pis düşüncələr, pis işlər, Allah da inşallah bizlərin hamımızı belə qəlblərdən qorusun. Və bir də vardır ki, xəstə qəlb. O qəlbdə xeyir də var, şər də var. O qəlbə hətta həyat da var. Amma görürsən ki, bəzən belə, bəzən belə. İman var, amma zəifdir. İxlas var, Allaha təvəkkül var. Amma bununla bərabər şübhələr var, şəhvətlər var, həsəd var, kibir var, öz nəfsini bəyənmək var, təkəbbürlük var. Bunlar nədir? Yəni, xəstə qəlb. Allah da bizlər inşallah xəstə qəlbdən qorusun. Ona görə bu qəlblərin də ən böyük şəfası nədir? Quran-ı Kərim. Allah da buyur Yunus surəsində: "Ey insanlar, həqiqətən sizə Rəbbiniz tərəfindən bir möizə, bir vəz gəlmişdir." Yəni Quran kəlim. "O şifaən limə fi sudur." Bu Quran insanların qəlblərində olana şəfadır. Və həqiqətən də möminlər üçün bir rəhmətdir. Və buyurur ki: "Və nunəzzilu minəl Qur'an mə huvə şifaun və rəhmə." Həqiqətən bu indiyimiz Quran kərim şəfadır və möminlər üçün bir rəhmətdir. Yəni o qəlbi ancaq nə ilə təmizləmək olar? Quran-ı Kərimlə. Gəlin bizi bu Ramazan ayında qəlblərimizi saflaşdıraq. İnşallah. Yəni xəstəlikləri təmizləyək, orucla, Quran oxumaqla, yaxşı əməlləri çoxaltmaqla, yəni Rəbbimizin sevdiyi və bizdən razı qalacaq bütün əməlləri bu gözəl mübarək ayda etməklə. İnşallah, inşallah. Yəni əslində Ramazan-ı Şərif gözəl bir fürsətdir ki, qəlblərimizi nurlandıraq. Elə deyilmi, ağa müəllim? Çox gözəl bir fürsətdir. Qəlbi nurlandırmanın fərqli-fərqli yolları, yönləri, istiqamətləri var. Ən önəmlisi qəlbi söylənilən kimi bir çox mərəzlərdən qorumaq kimi digər yönlən də qəlbi bəsləyən şeylərə də ehtiyac var. Qəlbi ilahi sevgi ilə. İlahi sevginin coşub daşdığı, yəni bir sel olub bu Ramazan ayında kainatın varidatını daşıyan Ramazan əslində könüllərə gətirir. Bugün o könül qaplarımızın açılmasına, Ramazanın bütün xeyirlərinin içimizə daşınması üçün fürsət aydı. Unutmayaq, bu ay sadəcə olaraq belə boş-boş dəyərləndirməklə yox, həqiqi ibadətlə, ibadətlərin şuurunu anlayaraq yerinə yetirməklə əldə edilir. Çünki çox böyük bir həqiqətdir ki, bu, hər bir şeyin təməlində sağlam iman, inam dayanır, niyyət dayanır. Amma bəzən görür ki, həyatda bu da yetərli olmur. Çünki imanın iman olması üçün salih əməllərə ehtiyac var, bəslənməyə ehtiyac var. Bir insanın ağlının ağıl olması üçün onun bilgilərə ehtiyacı var. Amma çox qəribədir ki, dünyəvi bilgilərlə sırf bəslənmiş bir ağlın təkəbbürdən başqa bir çarəsi olmur. Çünki daha çox bildiyi zaman onda təkəbbür artır. Həqiqi elm, o nuru daşıyan ilahi elmə vaqif olan insanlarda isə iş tamamilə fərqlidir. Qəlbə inən o gözəlliklər insanın qəlbindəki o fətanət nurunu, işığını yandırır və insanda təvazu başlayır. Çünki Quran-ı Kərim də məsələləri o Rəhmanın qulları mövzusunda bir neçə sifətlərini xatırladığı zaman
onlardan bahsettiği an ilk mesajı onlar tevazu insanlarıdır. Baktıkları zaman, danıştıkları zaman, hareketleri zaman. Yani bir ömürü, ömür sermayesini daim tevazu ile karşılarlar. İsraftan çok uzak olarlar. Çünkü kalbi öldüren, Beyah Mellem'in söylediği ki meyit haline getiren, merzleştiren en çirkin adetlerden biri de israftır. Söz israfından tutmuş, ağlın düşüncenin israfına, yemek israfından tutmuş da birçok dünyevi israflara kadar ki bu israf özü özel bir mevzudur. Yönüyle kalbi hayatı daim diri tutmak için duaya ihtiyacımız var. Çünkü ya mukallibel kulub deyir hadis-i şerifler ki ey kalpleri eviren, çeviren, kalplerin sahibi olan Allah. Benim kalbimi dinin üzerinde hakim ile aslında mükemmelendi, tespit, sabitleştir deyir. Çünkü kalp çevirlendi. Akşam insan Allah korusun küfür içerisinde yatar, küfür nimet, nimete küfür, sabahları başka cür kalkabilir. Veyahut akşam imanıyla yatar, sabah başka cür uyanabilir. Bu bakımdan hiç kim imanından emin olmasın, hiç kim de emellerine güvenmesin. Bizim güveneceğimiz, inanacağımız Allah'tır. Çünkü güvendiğimiz, inandığımız zaman emelimize, düşüncemize, tefekkürümüze, özümüz özümüze yeterik dediğimiz zaman artık nefis devesi açılar. Bu ayın içerisinde hansı ki terbiye almalıdır ve bizim o kalp zemzine ektiğimiz tohumları paramparça edip yok eder. Allah bu yönüyle, her yönüyle nefsin terbiyesi olan hususu bu ay, bu kursta, bu mektepte inşallah çok dikkat yetireceği, Kur'an okumakla, ele bele yok, raddilil Kur'an'a tertille, Kur'an'ın öz üslubu var, Kur'an'ı aramla tertille, okuduğumuz Kur'an'ı sadece beynimize değil, ruhumuza indirerek, manalarına, mana vadilerine inerek, ilmin dağlarına çıkarak, o faziletleri derk ede ve sadece bilip de kalmayak, yavaş yavaş artık salih emellerin içerisine girer. Ve salih emeller ne zaman hakim olacak? İman kalplerimize oturduğu zaman. Kalbin sevgiyle, imanla dolduğu zaman inşallah aklımızın ortaya koyduğu planlar da o her şeyde Allah'ın izniyle bir sevgi havasına bürünecek ki ona da Kur'an sıbgatullah deyir, Allah'ın boyası. İnşallah. Çok geniş mevzudur, mürekkep mevzudur. Evvelceden de dedik tabii ki yani bir vaxta, ayrılan bize vaxta bu kadar mənalara biz başvura bilmərik. Biz inşallah dualarımızda Allah Taala'dan ağlımız ve kalbimizi inşallah ki selim etməyini, inşallah ki dua edəcək, arzu edəcək. İnşallah. Buyurun. Bu duamızın bir yönü çok çile çektiğimiz, derdimiz olan, uzun illerdi ezana mühtaç, minbere mühtaç olan, şehitlerimizin ruhu karşısında boyun bükebilmediğimiz gerçek yönüyle Qarabağımızla bağlıdır. Allah'ım ne olur bize yardım eyle, layık eyle, üç ehli bayrağımızla birlikte halkımız, milletimiz orucunu, bu ibadetlerini, bu itaatlerini Qarabağımıza etsin. Ecdadımızı sevindiren o günü tezlikle bize göster deyirik. İslam aleminin bugünkü karmakarışıklık günleri var. Bugün süfre kurabilmeyen, hansı ki Ramazan ayı süfre kurmaktan daha çok o süfrelere mühtaç olan insanların yanında olmağı emir edir. Bu günleri çalışaq, gerçekten xeyir işlerimizi artıraq. Keçen il edebilmediğimiz, döyebilmediğimiz kapıları bu il döyək. Milletimizin arasında gerçekten bir kaynaşma olsun, bir birlik olsun, bir vəhdət olsun. Allah'ım bu milleti hem ağlını hem de kalbini bir vəhdət halına getir. İslam dinini bunun ruhuna yerleştir deyirik. Amin. Yaşanalım. Ya Fettah. Sənin Fettah adınla dinləyicilərimizə bərabər sənə dualar edirik. Bəndlərinə ruzu və mərhəmət qapılarını açan sənsən. Çətin və bağlı işləri açan sənsən. Haqqı görmələri üçün qəlblərini və gözlərini açan, sıxıntı və darğıdan sonra könüllərini açıb sevinç verən sənsən. Ya Fettah, sən bizlərə mərhəmət, bol ruzu, göz aydınlığı, sənin sevgini qazanmanın yollarını üzümüzə açıq elə. Bizləri bu nemətlərindən məhrum olanlardan eyləmə. Övladlarımıza bütün xeyir qapılarını, mərhəmət qapılarını açıq elə. Bu gözəl vətənimizi qoru, xalqımızı qoru, bizə olan nemətlərini artır. Səndən itaət və ibadət altında keçirən həyat tərzi, düzgün ölüm, rüsva edici və biaburç olmayan qayıdış yeri istəyirik. Ya Fettah, bərəkət, rəhmət, fəzilət və ruzu qapısını üzümüzü açıq elə. Səndən üz çevirməyən və sabit qalan real xoşbəxtlik diləyirik. Səndən kasıbçılıq günündə xoşbəxtlik diləyirik. Verdiyini və vermədiyin şərindən sənə sığınırıq. Bizdə imana qarşı məhəbbət oyat və qəriblərimizi onunla zinətləndir. Həmçinin bizdə küfrə, asiliyə qarşı nifrət oyat və bizi doğru yolun yolçularına elə. Bizi müsəlman kimi öldür və müsəlman kimi diril. Bizi xəcalətli və divani bir halda deyil, üzü ağ və ağıllı bir vəziyyətdə əməl sahələrə qovuşdur. Səndən fəzilətin və rəhmətini diləyirik.
həqiqətən onların sahibi yalnız sənsən. Sən xəstələrimizə şəfa ver. Dünyasını dəyişmiş bacı və qardaşlarımızın, yaxınlarımızın, dostlarımızın yeni cənnət elə. Mübarək günlərdə onları da bağışlamaqla sevindir. Ölkəmizi fitnə-fəsadlardan qoru. Ölkəmizə bəxş etdiyin firavanlığı və müstəqilliyimizi daim elə. Amin. Amin, amin. Ya Rəbbim. Ağlımızı nəfsimizə tabe etmə. Qəlblərimizi nurlu, səlim, imanımızı kamil eylə. Hörmətli dinləyicilərimiz, Allah orucunuzu, dualarınızı qəbul etsin. İnşallah sabah iftar öncə bu dalğada yenidən görüşərik sizinlə. Sağ olun, Allah amanında olun.